Dər səhv edə bilərik həyatda hərdən. Ağılla irdik xeyri şərdən. Ər kimi qisas al ər oğlu ərdən. Bağlama namərdə bir kişi kimi. Əməllər xeyrxah, əməllər çirkin. Çalış yol tapmasın qəlbinə bir kin. Qarşında diz çöksə düşmənin bir gün. Ona əl uzatsan bir kişi kimi. Qoyma vaxtından tez ürəyi dincə. Rahatlıq axtarıb qısılma küncə. Namərd körpüsündən rahat keçincə. Qoy aparsın səni sev kişi kimi. Bu dünya meydandır min bir oyna. Bəzən möhtac edər qurduq oyna. Elin kədərinə, elin toyuna. Ağla kişi kimi, gör kişi kimi. Bu qoca dünyanın bilinmir yaşı. Şairin toylardan açılmır başı. Elə ki yetişdi ömrünün qışı. Onda öz işini gör kişi kimi. Yaşa kişi kimi, öl kişi kimi. Onda öz işini gör kişi kimi. Yaşa kişi kimi, öl kişi kimi. Öl kişi kimi.